Cəmiyyət arasında belə bir düşüncə var ki, xərçəng əməliyyatı risklidir və bu xəstələrə bıçaq vurmaq olmaz. Əslində isə xərçəngdə cərrahiyyə müalicəsi mühüm yer tutur. Onkoloji cərrahiyyənin təcrübələri həkimlər tərəfindən müasir üsullarla və tam təchiz olunmuş xəstəxanalarda aparılması çox vacibdir. 100 illik tarixə malik olan onkoloji cərrahiyyə yarandığı gündən bəri klassik şəkildə icra edilir və bu gün həm estetik görünüş üçün bədəndə daha kiçik kəsiklər yaratmaq, həm də sağalma müddətini qısaltmaq məqsədi ilə daşıyan fərqli texnikalarla icra edilir. Bu xalq arasında doğrudan belə bir deyim var. Onlar düşünür ki, xərçəngə bıçaq vursa, xərçəng yayılacaq. Amma bu yanlış bir fikirdir. Xərçəngi çox zaman xəstələrimizi biz ilkin mərhələdə aşkarlayırıq və sağdan soldan belə fikirlər eşidirlər və müalicədən yayınırlar. Halbuki birinci mərhələdə biz onu əməliyyatla götürə bilərdik və daha uğurlu müalicə edə bilərdik. Şiş prosesi, əgər bu bədxəstəli şişdən söhbət gedirsə, bu onsuz da yayılan bir şeydir. Amma biz onu zamanında uyğun olaraq, mərhələsinə uyğun olaraq cərrahi əməliyyat edib sonrakı müalicələrini aparsa, bu zaman xəstələrin ömrü daha uzun olar. Mütəxəssislər bildirir ki, cərrahi variantı bərk orqan şişləri üçün keçərlidir və qan xərçəngindən xəstəyə əməliyyatsız müalicə üsulları tətbiq edilir. Ancaq əməliyyatla çıxarıla bilməsi üçün şişin müəyyən xüsusiyyətlərə malik olması lazımdır. Bəzən şiş cərrahi əməliyyatla çıxarıla bilməyəcək qədər böyük olur. Bu zaman isə müalicə yeganə variant olur. Şişin lokalizasiyasından, yəni hansı orqanda yerləşməyindən bu asılı olaraq, şişin ölçüsündən asılı olaraq, şişi təşkil edən hüceyrələrin genetik, morfoloji quruluşundan, histoloji quruluşundan asılı olaraq bunu onkoloqlar bir yerdə qərar verirlər. Xəstəni cərrahi əməliyyatla mı başlayaq? Bəzən şişlər xəstələr müraciət etdikdə bir qədər böyümüş olurlar. Bu zaman kimyoterapiya, şüa müalicəsi və s. vasitəsilə şişləri kiçildirlər və bundan sonra əməliyyata götürürlər. Qeyd edək ki, xərçəngin cərrahi müalicəsi artıq tək bir müalicə üsulu deyil və mütəşəkkil müalicə prosesinin ən vacib hissələrindən birinə çevrilmişdir. Texnologiyanın xərçəng cərrahisinin təsiri ilə xərçəng bu sahədəki bütün cərrahlar üçün daha aktiv müalicə aparıla biləcək xəstəlik halına gəldi. Həm həkimlərin, həm də xəstələrin rahatlığı üçün gündəmə gələn əməliyyatlar sayəsində həyata keçirilə bilməyən əməliyyatların sayı getdikcə azalıb və immunitet orqanlarına müdaxilə nisbətində asanlaşıb. Bunun ən gözəl nümunəsi mədaltı vəzi xərçəngi cərrahiyyəsidir. Ki, bu əməliyyatda şişin yaxın ətrafdakı damarlara keçməsinin qarşısını almaq üçün süni damar əməliyyatları eləcə də onkologiyada çox təsirli dərman rejimləri ilk növbədə şiş ölçüsü kiçildərək əməliyyat edilir. Mədaltı vəzi xərçəngi əməliyyat edilə bilməyən və ya qaraciyərə metastaz olan xəstələrdə əməliyyat edilə bilər. Nəzərinizə çatdıraq ki, xərçəng cərrahisi həyat keyfiyyətini və müddətini uzadan bir müalicə növüdür. Fərid Yusif, Səbuy Mustafayev, STB Xəbər.